Salam, hər vaxtınız xeyir. Amstel Combat proqramında günün kombo kartlarını təqdim edirəm. Saat 4 oldu, artıq kartlarımız bəllidir. 4 bölmədən ibarət olan yuxarıdakı bölmədən special bölməsinə daxil oluruq. Burada new cards bölməsindən yeni kartımız mövcuddur. Daxil oluruq. Amstel Green Energy. Yaşıl kartı götürürük. Bu birinci kartımız. Daha sonra elə bu bölmədə olmuşkən bir qədər aşağı düşürük. Amstel Combat Merge. Allı kartı da götürürük. Sarı rəngdə. İkinci kartımız bəlli oldu. Daha sonra Peer Team bölməsinə daxil oluruq. Yuxarıdan bir qədər aşağı düşürük. Və burada VC Labs sol tərəfdə yer almışdır. Və bu üçüncü kartı götürürük. Beləliklə 5 milyon coin əldə etdik. Qeydiyyatdan keçməyən izləyicilər qeydiyyatdan keçməsi üçün qeydiyyat linkini videonun aşağısında yerləşdirəcəm. İzlədiyiniz üçün təşəkkür edirəm. Sağ olun.